Bakıda qeydə alınan digər bir ölüm faktında yanğın səbəb olub. Dünyasını dəyişən isə 2 yaşlı qız uşağıdır. İlkin məlumatlara görə yanan evin yaxınlığında fermada çalışan valideynlər 2 uşağını mənzildə qoyublar. Diqqətsiz qalan uşaqlardan böyük olanın elektrik qızdırıcısını yerə aşırması yanğına səbəb olub ki, nəticədə də onun 2 yaşlı bacısı yanaraq ölüb. Hadisə yerində əməkdaşımız Sərxan Kəmallı olub. Bakıda yaşayış evinin yanması bədbəxt hadisəyə yol açıb. Hadisə Sabunçu rayonu Ramana qəsəbəsi Südkülü savxozunda Ümid Əliyevə məxsus rəsmi qeydiyyatsız fərdi yaşayış evində baş verib. Məlumata görə yanğın baş verməzdən əvvəl evdə 2 az yaşlı olub. Valideynləri işlə əlaqədar onları yatmış vəziyyətdə qoyaraq yaxınlıqdakı fermaya yollanıb. Bu müddətdə isə uşaqlarda nisbətən böyük olan yuxudan oyanıb və anasını axtarıb. Həmin vaxt 4 yaşlı uşaq elektrik qızdırıcısına toxunub və onu aşırıb. Nəticədə yanğın baş verib və tez bir zamanda evi bürüyüb. Alovun qalxdığını görən uşaq valideynlərinin ardınca fermaya qaçıb. Evin kiçik övladı 2013-cü il təvəllüdlü Əliyevə Zeynəb Ümid qızı güclü alovların içində qalıb. Səsə küyə yaxınlıqda olanlar, eləcə də azyaşlıların atası Ümid özünü yetirib. Ancaq artıq gec olub, güclü alov hər tərəfi bürümüşdü. Nəticədə hələ 2 yaşı tamam olmayan Zeynəb köməksiz vəziyyətdə qalaraq həyatını itirib. Yanğınla bağlı Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinə məlumat verilib. Əraziyə gələn yanğı söndürənlər alovu söndürüb və onun qonşu mənzillərə keçməsinə imkan verilməyib. Yağın tam söndürüldükdən sonra həyatını itirən azyaşlının yanmış meyti də aşkar olunub. Bədbəxt hadisənin təfərrüatlarını Sabunçu rayon prokurorluğu araşdırır.